Azərbaycan dünya ədəbiyyatı xəzinəsinə bir çox görkəmli şəxsiyyətlər, nadir duha sahibləri bəxş etmişdir. Və belə parlaq simalar arasında Quran təfsirçisi, tərcüməçi, şair, nasir, arif, poetika və musiqi ilminin elminə yaxından bələd olmuş Seyid İmadəddin Nəsiminin xüsusi rolu vardır. Danılmaz həqiqətdir ki, Nəsimi dedikdə ağla ilk gələn öz əqidəsi və məsləkindən dönməyən və idam meydanında olarkən bilə məğrurcasına və başını əymədən idama gedən bir şəhid şair gözlər önündə canlanır. Nəsiminin Azərbaycan ədəbiyyatına gətirdiyi yeniliklər içərisində onun anadilli poeziyamızda fəlsəfi şeirin ilk nümunələrini, xüsusən də hüruflik təlinin ideyalarını təbliğ edən fəlsəfi şeirlər mərifə olması yada düşür və Nəsimi İmadəddin Nəsimiyə həsr olunmuş bu zalımızda siz şairin üç dildə yaratdığı fəlsəfi, məhəbbət mövzusunda olan qəzəllərinə, duyğularına çəkilmiş müxtəlif miniatürləri və illüstrasiyaları görürsünüz. Ömrünün erkən çağlarında Seyid İmadəddin Nəsimi o dövrlərin məşhur hürufi şairi, alimi, filosof olmuş Fəzullah hürufi Astarabadi ilə tanış olur. Və məhz onun ideyalarıyla, onun Əşnamə, Məhəbbətnamə, Növnamə, Cavidatnamə əsərləri ilə hürufi təlimi və onun insanlara çatdırmaq istədiyindən Seyid İmadəddin Nəsimi bütün qəlbi ilə aşıq olur və əvvəlcə o hürufi təliminin müridinə, sonra isə xəlifəsinə, sonra isə Əbülfəzl künyəsinə sahib olmuş mürşidinə çevrilir. Hüruflik təlimi nəyi təqdim edir, nəyi öyrədirdi? Hürufilərə görə kainatın və dünyanın bütün sirri, sehri, Allahın insanlara çatdırdığı fikirlər Quranda, digər səmavi və yaxud qeyri-səmavi kitablarda 28 və yaxud 32 hərflə öz əksini tapmışdır. Və hürufiliyə görə deməli kainatın sirlərini özündə saxlayan, özündə daşıyan bu hərflər müqəddəs idi. Və əgər dünya və onun sirləri kainatı, hərflər də əksini tapırsa, deməli Allah ilahi, mən də elə hərflərdə əks olunmuşdur. Hürufiliyə görə insanın üz cizgiləri hamısı birlikdə bir Allah sözünü yazır və insanın üzündəki cizgilər hər biri bir ərəb hərfidir. Gördüyünüz bu iki reproduksiya Nəsimi zalının maraqlı eksponatlarından biridir. Çünki bu əsərlərdə biz Fəzullah Nəimi və Nəsiminin portretlərini görürük. Lakin bu hər iki əsər ərəb hərflərinin birləşməsi ilə yaradılmışdır. Bu böyük Azərbaycan mütəfəkkirinin 600 illik yübileyi 1973-cü ildə ölkəmizdə qeyd olundu və bu yübiley münasibəti ilə bir çox əsərlər işıq üzü gördü. Bunların içərisində həmçinin heykəltaraşlıq, rəssamlıq işləri də var idi. Zalımızı bəzəyən gördüyünüz bu büst qarağac ağacından yonulmuşdu və onun müəllifi qadın heykəltaraşımız Münəvvər xanım Rızayevadır. Gördüyünüz bu ağacdan yonulmuş Nəsimi büstü, Nəsimi təfəkkürünə, Nəsimi dünya görüşünə, həyatına xas olan üsyankarlığı özündə çox gözəl ehtiva edir. 1973-cü ildə həmçinin Mikayıl Abdullayevın fırçasına aid olan Nəsimi portreti yaradılmışdır və burada da həmin əsəri siz görə bilirsiniz. Yola saldığımız 2019-cu ildə isə Seyid İmadəddin Nəsimi yaradıcılığının ömrünün artıq 650-ci il dönümü böyük təntənə ilə qeyd olundu və bu münasibətlə həm ölkəmizdə, həm də ölkəmizdən kənarda Nəsimi əsərlərinin tərcümələri və yaxud bu mövzuda bir çox qiymətli əsərlər, kitablar, işıq üzü gördü.